Bizim kino. Qatarın pərdə üzərindən şığıyıb üzərimizə gəlməsi ilə kino deyilən möcüzə sürətlə həyatımıza daxil oldu. Bu dünyanın ilk filmlərindən biri sayılır. Qatarın Lasota stansiyasına daxil olması adlı hərəkətli şəkli Fransız Lumière qardaşları lentə almışdı. Kino öz üzvlündə bir möcüzədir. Ona görə möcüzədir ki, min illiklər ərzində yeni birincə sənətin yeni bir növü yaranmamışdı. Yəni memarlığın, ədəbiyyatın, musiqinin və s. və s. təvəllüdü məlum deyil. Onlar uzaq keçmişdə yaranıb və təsəvvür edirik ki, minilliklər ərzində birdən İncəsənətin bir növü yarandı, üzə çıxdı və ondan sonra da incəsənətin daha bir növü yaranmadı. 1895-ci il dekabr ayının 28-də Parisdəki Grand kafedə o Gust və Louis Lumière qardaşları ilk kino səhansını təşkil elədilər. İlk tamaşaçıları öz sehrinə salan fotoşəkillərin canlanmaq gücü idi. Lumiere qardaşlarının ilk kino səhansından sonra dünyanın bəzi ölkələrində, o cümlədən Azərbaycanda kinematoqraf adlanan yeni möcüzənin kütləvi nümayişi təşkil olundu. Lumiere-lərin kino aparatlarından birini də Bakıda fəaliyyət göstərən fotoqraf Naşir Aleksandr Mişon əldə etmişdi. Çox tezliklə 3 ildən sonra 1898-ci ildə Azərbaycanda bu hadisə baş verdi, kino doğuldu. 1898-ci il avqustun 1-də Bakıda çıxan Kaspi qəzetində belə bir elan dərc olunmuşdu. 1898-ci ilin avqustun 2-də bazar günü Vasiliyev-Vyatskinin teatr-sirkində fotoqraf Aleksandr Mishon Lumiere qardaşlarının təkmilləşdirilmiş kinematoqrafını yalnız bir dəfə nümayiş etdirəcək. İlk film sujetləri 50 saniyəyə qədər müddətdə davam eləyirdi. Çünki kinematoqraf adlanan bu yeni qoruğun babinindəki lentin uzunluğu ancaq buna imkan verirdi. Azərbaycan kinosunda da səssiz filmlər sənədli faktların ekrana köçürülməsi ilə başlandı. Bu Balahanı neft fanı, Qoburnar bağında gəzintilər, gəminin limandan ayrılması və digər sujetlər. Azərbaycandakı neft bomu Bakını dünyanın əsas şəhərlərindən birinə çevirmişdi. Şəhərin maraqlı atmosferi və təbiətinin fərqliliği Pate və Qamon adlı fransız film şirkətlərini Burda çəkilişlər eləməyə vadar eləyirdi. Film istehsalına sərmayə buraxan istehsalçılar tamaşaçı kütləsinin diqqətini cəlb eləmək, auditoriyanı auditoriyanın əhatə dairəsini genişləndirmək üçün yeni janrlara, yeni üslublara, yeni formalara müraciət etməyə başlamışdılar. 1905-ci ildə artıq xronometrajı 10 dəqiqəyə qədər olan filmlər çəkilirdi. Film istehsalçıları montajın və bədii kinonun gücünü anlamışdılar. Təxminən 1910-cu illərdə artıq tam metrajlı filmləri görmək mümkün oldu. İnsan münasibətlərini əks elətdirən bədii oyun kinosunun inkişafına tələbat yarandı. Artıq kino incə sənətin bir növünə çevrildi. Filmlər artıq sənəd əsərləri olan filmlər çəkilməyə başlandı və get-getə kino digər sənət tarixi və dünya mədəniyyət tarixinə də daxil oldu. Kinoya daxil olmayan şirkətlər kinoya sərmayə buraxmağa başladılar və o dövrdə çox filmlər çəkildi. Hətta dənişçilər cəmiyyəti belə kinematografa, yəni film istehsalına səlməyə buraxmağa başlamışdılar. Kinonun səssiz mərhələsində Azərbaycanda fəaliyyət göstərən ilk kino şirkətlərindən biri Belçikalı sahibkarlar Piron qardaşlarının təsis elədiyi Filma Səhmdar Cəmiyyəti idi. 1915-ci ildə bu cəmiyyət Neft və milyonlar saltanatında adlı ilk Azərbaycan bədii filminin çəkilişinə başlayır. Filmi çəkmək üçün Piterburqdan rejissor Paris Svetlov dəvət olunur. Bu filmdə peşəkar Azərbaycanlı aktyor Hüseyn Ərəblinski çəkilir. Film 14 may 1916-cı ildə nümayiş olundu. Əfsistan olsun ki, ondan sonra səssiz kinoda olan filmlər qalmadı. Məndə bu günə qədər ümidim hardadırsa ki, hardısı bəlkə hansısısa dünyada kino arxında neftə milyonlar sərtənətində 1916-cı ildə Vəfsinə Rəbiski başlanıb çəkildik. Bəlkə nə vaxtsa tapılacaq, bəlkə nə vaxtsa səs tədqiqat məkanı tapılacaq. 20-ci əsrin 20-ci illərində Bakıda yerli operatorlar və xarici kino şirkətlərinin nümayəndələri tərəfindən şəhərin həyatından, neft mədənlərindən bəhs edən kino xronikaları və sənədli filmlər çəkilirdi. Səssiz bir film çəkilib Cümhuriyyət dövründə 19-cu ildə. Cümhuriyyətin, e, deməli, 1 e, illiyi münasibəti ilə. Çox təəssüf ki, Sovet hakimiyyəti qurulandan sonra o filmi oğurladılar. Tamam. Ondan balaca bir hissə qalıb. Sovet hakimiyyəti qurulandan sonra kinematoqraf yeni ideologiyanın təbliğat vasitəsinə çevrildi. 1923-cü il Aprel ayının 28-də Bakıda kinofabrikan açılması filmlərin istehsalını sürətləndirdi. Kinematoqrafın e, tamaşaçı kütləsinə, onun psixoloji qavrayışına təsir gücünü e, e, diqqətə çəkən e, balçiliklər kinematografa xüsusi diqqət ayırmağa başladı. Yerlərdə e, nəinki filmlərin e, çəkilişi fürsət aldı. E, çəkiliş lüş numayiş e, tandemi e, xüsusi e, ilə təşəkkülünü tapdı. E, hətta dağ kəndlərinə belə səyyar qurğular göndərilirdi. İlk Azərbaycan Sovet filmi olan Qız Qala səfsanəsi 1923-cü ildə çəkildi. Nəyə görə məhz o filmə müraciət edildi? Məsələ burasındadır ki, kino biznes məqsədi ilə inkişaf ettirilməyə başladı və onun tərəqqisi bilavasitə bu amillə bağlıdır. Məs ona görə də tamaşaçılara yaxın mövzulu, baxımlı, səhhət səyahət və etnoqrafik elementlərlə zəngin olan Məs Qız Qalası filminə diqqət yetirildi. Bundan sonra bir-birinin ardınca bədii filmlər çəkilməyə başlandı və bolşiriklər öz siyasətlərini kinematoqraf vasitəsilə xalqa sırımağa başladılar. Deməli onlar öz siyasətlərini üç istiqamətdə qurdular. Birinci məs yerlərdə onların siyasətinə əngəl törədə biləcək, cəmiyyət tərəfindən qəbul edilməsinə mane olacaq İslam və onun qanunlarına qarşı olan filmlərin istisnalı xüsusi diqqət ayırdılar. Sovet kinoasında Qırmızı Şeytanın Uşaqları adlı filmi ilə tanınan ssenarist Pavel Blyakhin Bismillah adlı filmin ssenarisini yazmaq üçün Bakiyə dəvət edildi. Onlar başa düşürdülər ki, bunların siyasəti yerlərdə qəbul edilsin deyə yerli kadrlardan istifadə etmək lazımdır. Filmin rejissorluğu isə dövrün məşhur teatr rejissoru və aktyoru Abbas Mirzə Şərifzadiyə təklif olundu. Faktlar var ki, Şərifzadə 3 dəfə bu filmdən imtina etməyə çalışıb. Çünki ssenariyə tanış olandan sonra o başa düşüb ki, bu bilavasitə İslama qarşı olan filmdir. Məhs Azərbaycanlı Bismillahı çəkməli idi. Məqsəd bu idi. Çox hətəli və sərrast vizual nəql vasitələrinə, ifadə vasitələrinə malik bir filmdir. Elementar bir kadr, məsələn, qulunun ə, dindardan dinə qarşı etiraz hissini yaşayan kəmliyə çevrilməsi faktı bir kadrda həll olunubdur. Azərbaycanda milli rejissor və aktyor kadrları hazırlamaq üçün 1925-ci ildə Kinofabrik nəzdində 2 illik studiyalar təşkil olundu. Həmin studiyalarda Cəfər Cabbarlı, Abbas Mirzə Şərifzadə, Mustafa Mərdanov, Mikayil Mikayilov, Ağarza Quliyev, Rıza Təhmasib kimi sənətçilər təhsil almışdılar. 20-ci illərdə çəkilən səssiz filmlər Azərbaycan, Azərbaycan mədəniyyətinə peşəkar kinematoqrafçılar anlaşmasını gətirdi. Bəli, əslində bilirik ki, məşhur teatr aktyoruydu, səsi ilə fünel çəkilirdi, amma artıq burada məsəl İzzət Orucuva kimyaçı idi və o xeyli teatr aktrisəsi idi. O həm də kino aktrisəsi idi. Abbas Məzə Şərifzadə ilk milli kino rejissordu. Ona qədər gəlmələr idi. E, Deməli, təkcə Azərbaycan yox, bütün şərq ailəmində ilk qadın reissor Qəner Salamzadədir. Azərbaycan da professional kino reissor Şəmid Mərdanovdur. Sözü Cəfər Cəbarlı, e, gələənə qədər bizdə ssenarini yazırdı gəlmələr. Yəni Cəfər Cəbarlı eyni zamanda deməli Azərbaycan kino sənətində ilk kino dramaturq 1929-cu ildə Cəfər Cabbarlının Sevil piyesinin motivləri əsasında "Ey" adlı filmin çəkilişinə başlanılır. Filmin qəhrəmanı uğursuz ailə həyatı sürən və şəriət qanunları çərçivəsindən çıxmağa can atan gənc qadındır. Sevil müxtəlif məşəqqətlərə məruz qalır, lakin yeni həyat onun qurtuluş yolu olur. Palşiviklərin əsas tutduğu ikinci istiqamət bu patriarxal qanunlara qarşı bu və ya digər heyəketlərin çatdırılmasıdır tamaşaçıya və təbii ki ə, Azərbaycan cəmiyyətinin şərqlilərin, türklərin ə ə ə təməl daşı, o cəmiyyətin təməl mikro Dunyası təbii ki, ailə olduğu üçün ailəyə müdaxilə elleyərək, qadın azadlığı şüarı altında qanunları məhv eləmək, hər halda ə, sarsıtmaq məqsədi güdürdü. 1934-cü ildə rejissor Mikayil Mikayilov İsmət adlı filmin istehsalına başlayır. Mən hesab edirəm ki, İsmət filmi sırf kino dili, obrazlı nəql dili kimi daha maraqlı əsərdir. Məsələn, elementar ə, İsmət təyyarıya oturub bu gələcəyə doğru, yeni həyata doğru pərواز edərkən ə, ə, öndən şığıyan yeni nəfəs, yeni külək, yeni yel, belə deyək. Onun ə, ə, başındakı çadranı alıb ə, ə aparır və İsmət onu əli ilə tutmaq istəyirsə, bu ona ə, imkan vermir. Yəni ə, alınmır. Bu deməkdir ki, artıq yeniliyə doğru getmək lazımdır. Bal Shiriklavin nəzərdə tutduğu və ixtişaf ettirdiyi üçüncü mövzu, üçüncü istiqamət O dövrdə kolkhoz hərəkəti ilə bağlı idi və 1930-cu ildə çox maraqlı Lətif filmi çəkildi. Müxtəlif janra ə, ə, mənsub ifadə elementlərindən və ə, konstruksiyadan istifadə olunub bu filmdə. Və burada maraqlıdır ki, baş qəhrəman məsələn gənc ya orta yaşlı bir, nə bilim, kommunistdir ya bolşevikdir o yana uşaqdır bir 10 yaşında 9 yaşında uşaqdır baş qəhrəman. Yəni bunun özü istər istəməz belə daha lirik intanace, daha belə insani, ə, çox belə necildim səmimiliyi gətirir bu filmə. Bir çox səssiz filmlərə sonradan orijinal musiqilərin bəstələnməsi dünya kino sənayesində ənənəvi haldı. Bu bizim kinodan da yan keçməyib. Müxtəlif layihələr çərçivəsində səssiz filmlərimizə musiqilər əlavə olunub. Bunlardan biri də Lətif filmidir. Beləcə 1-2 ay onun üzərində işləmişəm çünki orada həm improvizə musiqisi var, hansı ki biz sərbəz çalırıq. Orada fixə olmuş parçalar da var ansiki bir bəstəkar kimi ə, onu ə, biz ə, filmə saldıq. Bu ə, soundtrackdə bu yəni canlı musiqi müşayiətində biz ən müxtəlif musiqi stilləri və janrlarının əlamətlərini görürük. Burada avangard musiqisi var, sənaristika var, əsl belə caz var. 1931-ci ildən etibarən Bakıda Forum adlı ilk səsli kinoteatr fəaliyyətə başlamışdı. Qafqaziyanın bu ilk səsli kino zalında diktor mətni ilə müşayiət olunan filmlər nümayiş etdirilirdi. Belə filmlərin çəkilişi zamanı Üzeyir Hacıbəyovun Müslüm Maqamayevin operalarından musiqili epizodlar və ayrı-ayrı musiqi nömrələri də lentə alınırdı. 1937-ci ildə ilk Azərbaycan qadın rejisoru Qəmr Salamzadə Məktəb həyatından uşaqların sərgüzəştlərindən söz açan Dəcəll dəsti adlı ilk uşaq kinokomediyasını çəkdi. Və bu film 1937-ci il, yəni dəhşət Stalin diktatorluğunun dəhşətli bir ilində elə bir ki, elə bir ki, tam ideologiyadan azad və bəz bəz hallarda bu dialoqiyə qarşı gedən əsər yarandı. Uşaqlar ailəmindən yarandı və bu uşaqlar ailəmi onlar Hindistan o oyun oynayır orada, yəni Hindistan aləminə bu hedə bir kitab azad, sərbəst ə, uşaqlar ailəmidir və onların hissləri çox fərqlənirdi 38-ci ildə Rusiyada hansı film çəkirdi amma düşməndir, xayındır, hər arvadı satır, qardaşqardaşlıqdır və bu tələnnim olunurdu. Pavlik Morozov atasını satan oğlan bu qəhrəmana çevrilirdi və səhvisi dəhşətdir bir şeydir ki, ə, hakimiyyətə, hakimiyyət ailədən də üstündür, insan. Ufeybotan Maksin. Rejissor Ağarzakuliy 1936-cı ildə Cəfər Cəfarlının "Eyn" adlı əsərinə əsasında "Almaz" filmini çəkir. Filmdəki hadisələr mühafizəkar münasibətlər hökm sürən ucuqar bir kənddə cərəyan edir. Bu kəndə müəllim işləməyə gələn gənc komsomolçu Almaz yeni quruluşun inkişafı yolunda əngellərlə qarşılaşır. Filmə Cəfər Cəfarlı özü quruluş verməli idi. O, hətta filmin çəkilişi ilə bağlı Bütün hazırlıq işlərini də görüb başa çatdırmışdı, lakin qəfil ölüm onun bu işini yarımçıq qoydu. Almaz bir qadın bir obası gələ bil ki, o kəndə eniz yuxarıdan, eniz və dem ki, tarix o qadının ətrafında fırlanır, çox maraqlıdır. Almaz Azərbaycan kinosunun sonuncu səssiz filmi oldu. 30-cu illərin əvvəlindən Azərbaycanda səsli filmlərin istehsalı və yayılması üçün maddi-texniki baza yaradılmağa başlandı, lakin sinxron səsənmə ilə çəkilən ilk film yalnız 1936-cı ildə ekrana çıxdı. Bu, Səməd Mərdanovun rejisoru olduğu Mavi dənizin sahilində filmi idi. Sovet hakimiyyəti illərində Azərbaycan kinosunun doğum tarixi müxtəlif səbəblərdən müxtəlif tarixlərdə qeyd olunub. Kinonun bir tarixi var idi. Sovet Kinosi günü 27 avyusdur. Uzun illər biz Sovet Kinosu gününü qeyd edirdik. Azərbaycan Kinosu günü yox idi. Mən bir məsələ qaldırdım. Ki bizim Neft və milyonlar sərtənətində filmimiz var. Niyə görə biz öz tariximizi qeyd eləməyək. Beləcə filmin nümayiş etdirildiyi tarix 14 may 1916-cı il Azərbaycan kinosunun yaranması günü kimi təsdiq olundu. Bir e, kitabça çıxıb, orada Aleksandr Mişon Azərbaycanda iç filmlərini çəkib 1898-ci ildə. Bunu rast gəldim. Sonra Məsmər Rzayeva Elmira Akademiyasının ailəvidir. Onun da bir kitabı var, Sələndiri kimi haqqında. O da qeyd edir orada. Hətta orada yazır ki, hansı filmləri bu çəkib. Bu da var idi. Amma bunun istimn keçirilirdi. Bilirsiniz? Niyə görə? Ona görə ki, bunlar hamısı inqilabdan əvvəl olub. Nəhayət 1898-ci il, avqustun 2-də Aleksandr Mişonun təşkil elədiyi Kinosians Azərbaycan kinosu nun yaranması faktını təsdiq eləyir. Nəhayət ki, biz Fransa'nın arxivindən filmləri gətirdirdi bura 1898 və bu da fakt. 2000-ci ildə Azərbaycan Respublikasının prezidenti Heydər Əliyevin sərəncamı ilə avqust ayının 2-si Azərbaycan kinosu günü elan edilir. Azərbaycan Respublikası Nazirlər Kabinetinin 7 may 2019-cu il tarixli qərarı ilə 11 film dövlət varinatı elan olundu. Bunların arasında səssiz dövrün məhsulu olan Sevil, Lətif, İsmət və Almaz filmlərinin də adları var.